Əuuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Qadınlarla yaxınlıq etməməyi and içənlər üçün gözləmə müddəti 4 aydır. Əgər onlar fikirlərindən dönsələr, əlbəttə ki, Allah bağışlayandır rəhmlidir. Boşanmış qadınlar 3 heyz müddəti gözləməlidilər. Əgər Allah'a və axirət gününə iman gətirərlərsə, Allahın onların bətnində yaratdığını gizlətmək onlara halal olmaz. Əgər bu müddət ərzində onların ərləri barışmaq istəsələr, onları qaytarmağa daha çox haqlıdırlar. Kişilərin qadınlar üzərində şəriətə müvafiq haqları olduğu kimi, onların da kişilər üzərində haqları vardır. Kişilərin onlar üzərində olan haqları isə bir dərəcə üstündür. Allah qüdrətlidir, müdrikdir. Boşanma 2 dəfə olar. Bundan sonra qadını şəriətə müvafiq qayda üzrə saxlamaq yaxud xoşluqla buraxmaq gərəkdir. Onlara verdiklərinizdən bir şey götürmək sizə halal olmaz. Yalnız hər ikisinin Allahın hədlərini yerinə yetirməyəcəklərindən qorxması istisnadır. Əgər siz onların Allah'ın həddlərini yerinə yetirməyəcəklərindən qorxsanız, qadının boşanmaq üçün bir şey əvəz verməsində ikisinə də heç bir günah yoxdur. Bunlar Allahın hüdudlarıdır. Onları aşmayın. Allahın hüdudlarını aşanlar məhz onlar zalimlərdir. Qadınlarınızı boşadığınızsə və onların gözləmə müddəti sona etdiyi zaman onları ya şəriətə müvafiq qayda üzrə saxlayın, ya da müvafiq qayda üzrə buraxın. Zərər vurmaq və təcavüz etmək məqsədi ilə onları saxlamayın. Kim bunu etsə, ancaq özünə zülm etmiş olar. Allah'ın ayetlerini elə salmayın. Allah'ın size olan nemətlərini öyüd, nəsihət vermək üçün nazil etdiyi kitab və hikməti yadınıza salın. Allahdan qorxun və bilin ki, Allah hər şeyi bilir. Analar öz övladlarını tam 2 il əmizdirsinlər. Bu əmizdirməni tamamlamaq istəyənlər üçündür. Anaların yeməyi və geyimi şəriyyətə müvafiq qaydada uşağın atasının üzərinə düşür. Heç kəs qüvvəsiz çatdığından artıq yüklənməz. Nə anıya öz övladına görə Nə də ataya öz övladına görə zərər verilməməlidir. Bu vəzifə eyniylə varisin üzərinə düşür. Əgər ata və ana özlərinin razılığı və məsləhəti ilə uşağı südtdən kəsmək istəsələr, ikisinə də heç bir günah sayılmaz. Əgər siz uşaqlarınızı Süd anasına əmizdirmək istəyirsinizsə və süd haqqını müvafiq qayda üzrə ödəsəniz, sizə heç bir günah olmaz. Allahdan qorxun və bilin ki, Allah sizin nə etdiklərinizi görür. Yaxınlıq etmədiyiniz Və mehrini təyin etmədiyiniz qadınları boşasanız, sizə heç bir günah gəlməz. Onlara şəriətə müvafiq qayda üzrə pay verin. Varlır öz imkanına görə, kasıb da öz imkanına görə versin. Bu isə yaxşılıq edənlər üçün bir borcdur. Qadınlar üçün mehr təyin etdikdən sonra yaxınlıq etməzdən əvvəl onları boşasanız, təyin etdiyinizin yarısını onlara verməlisiniz. Qadınların bunu ərlərinə bağışlaması və ya əlindən nigah müqabiləsi olanın bunu qadına bağışlaması isə istisnadır. Sizin bağışlamağınız təqvaya daha yaxındır. Bir-birinizə güzəşt etməyi unutmayın. Allah sizin nə etdiklərinizi görür. Boşanmış qadınlara şəriətə müvafiq qayda üzrə yaxşılıq etmək lazımdır. Bu, müttədilər üçün bir borcdur. Ey iman gətirənlər, Qadınlara zorla varis çıxmaq sizə halal deildir. Qadınlar açıq-aşkar yaramaz bir iş görməyincə onlara verdiklərinizin bir hissəsini geri almaq üçün onları sıxışdırmayın. Onlarla xoş rəftar edin. Əgər onlar xoşunuza gəlmirsə, ola bilsin ki, xoşlamadığınız bir şeydə Allah sizə çoxlu xeyir nəsib etmiş olsun. Əgər bir arvadın yerinə başqa bir arvad almaq istəsəniz, onlardan birinə yığın-yığın mal vermiş olsanız belə, heç bir şey geri almayın. Məğer verdiyinizi böhtan atmaq və açıq-aşkar günah işlətməkləmi geri alacaqsınız. Əgər ərarvad arasında ixtilaf olacağından qorxsanız, onda kişinin ailəsindən bir hakim və qadının ailəsindən bir hakim göndərin. Əgər bunlar islah etmək istəsələr, Allah da onları barışdırar. Həqiqətən Allah biləndir. Hər şeydən xəbərdardır. Əgər bir qadın öz ərinin kobud rəftarından yaxud ondan üz döndərməsindən qorxarsa, hər arvadın öz aralarında barışığa gəlməsi onlara günah sayılmaz. Axı barışmaq daha xeyirlidir. Doğrusu, nəfslər xəsislik etməyə hazırdır. Əgər qadınlarla yaxşı davranıb Allahdan qorxsanız bilin ki Allah nə etdiklərinizdən xaberdardır. Əgər ər arvad ayrılsalar, Allah hər birini öz lütfündən zəngin edər. Allah hər şeyi əhatə edəndir, müdrikdir. Ey iman gətirənlər! Əgər mömin qadınlarla evlənəsəniz, sonra da onlara toxunmazdan əvvəl talaqlarını versəniz, artıq onlar üçün gözləmə müddətini saymağa haqqınız yoxdur. Belə olduğu təqdirdə onlara talaq haqqlarını verin və gözəl tərzdə sərbəst buraxın. Sizlərdən öz qadınlarını anaya bənzədərək özlərinə haram edənlərin zövqcələri onların anaları değillər. Anaları ancaq onları doğmuş qadınlardır. Onlar yaramaz və yalan söz danışırlar. Şübhəsiz ki, Allah əfv edəndir. Bağışlayandır. Qadınlarını anıya bənzədərək özlərinə haram edib, sonra sözlərini geri götürənlər onlarla yaxınlıq etməzdən əvvəl bir kölə azad etməlidilər. Bu sizə verilən öyüd nəsihətdir. Allah nə etdiklərimizdən xaberdardır. Buna imkan tapa bilməyən kəs qadını ilə yaxınlıq etməzdən əvvəl 2 ay ardıcıl oruç tutmalıdır. Buna gücü çatmayan kimsə 60 yoxsulu yedirtməlidir. Bu sizin Allah'a və onun elçisinə iman gətirməniz üçündür. Bunlar Allahın hüdudlarıdır. Kafirlər isə ağrılı acılı bir əzab gözləyir. Ey peyğəmbər Qadınları boşadığınız zaman onları gözləmə müddətlərində boşuyun. Gözləmə müddətini hesablayın və Rəbbiniz olan Allahdan qorxun. Onları açıq-aşkar zinakarlıq etmələri istisna olmaqla öz evlərinizdən qovub çıxartmayın və onlar özləri də çıxmasınlar. Bu Allahın hüdudlarıdır. Allahın qoyduğu hüdudları aşan kimsə özünə zülm etmiş olar. Sən bilmirsən, ola bilsin ki, Allah bundan sonra başqa bir hökm versin. Gözləmə vaxtı bitdikdə onları şəriətə müvafiq olaraq saxlayın və yaxud onlardan müvafiq qaydada ayrılın. Aranızdan iki ədalətli şahid çağırın və Allah üçün şahidlik edin. Allaha və axirət gününə iman gətirənlərə verilən nəsihət budur. Allahdan qorxana Allah çıxış yolu göstərər. Heyzdən kəsilmiş yaşlı qadınlarınızın iddəsi barəsində şübhəniz varsa, onların eləcə də hələ heyz görməmiş qızların gözləmə müddəti 3 aydır. Hamilə qadınların gözləmə müddəti isə onlar hamiləlikdən azad olana qədərdir. Kim Allahdan qorxarsa, Allah onun işini asanlaşdırar. Onlara gözləmə müddətləri başa çatana dək imkanımız daxilində öz yaşadığınız yerdə qalmağa yer verin. Sıxışdırmaq məqsədi ilə onlara zərər yetirməyin. Əgər onlar hamilədirlərsə, hamiləlikdən azad olana qədər onlara malınızdan xərcləyin. Sizin üçün uşaq əmizdirirlərsə, onların haqqını verin. Öz aranızda xoşluqla razılığa gəlin. Bir-birinizi çətinliyə salsanız, uşağı əmizdirməyi başqa bir qadına həvalə edin.